yadınıza gəlirsə, çamadanı tapan dostlar Leyla ilə bərabər bax bulvarın bu hissəsi ilə, qız qalası ilə üzbəüz olan hissəsi ilə hərəkət edirlər. Diqqət yetirirsiniz. Arxa planda Qaya qrupunun Bakı haqqında mahnısı var. Mahnının bəstəkarı Rauf Hacıyevdir. Bu çox gözəl bir mahnıdır və mahnıdan Ədil İskəndərov məharətlə istifadə edib. İş ondadır ki, vurğunusan mavi gözlü Xəzərə və həmin mahnının 3-cü sətrində belə bir söz var. Sən tutanda Moskvanın böyük əlini. Ədil İskəndərov millətçi idi və Moskva sözünün o mahnıda eşidilməsinin qarşısını dostlar arasında olan diyaloqla alır. Bu böyük bir addım idi. 63-cü ildə çəkilmiş film üçün böyük bir addım idi. Amma Ramiz qiyamət. Bəs necə? Mahir. Saqqalı əvəz yerə qoymayıb ki. Zarafat eləmə. Ciyər. Ay uzundraz, yenə də saqqal. Hə, indi isə gedirik mehmanxanaya, Leyla'ya yer tutaq. Mütləq, mütləq, mütləq. Tez gedək. Dindirir sən ürəyinin derini, korlar yuvana. Köhnə Bakılılar bu yeri yaxşı tanıyır. Burada Nərgiz kafesi vardı. Ən çox sevdiyim yerlərdən biridir. Çünki uşaq zamanı məktəbdən çıxarkən havalar istiləşəndə kafeli dondurmanı ən çox biz burdan alardıq. Hər zaman alardı. Əhməd Hardalı bədii filmi 1963-cü ildə lentə alındı və Ədil İskəndərov bu filmin ən maraqlı epizodlarından birini bu yerdə, məhz Nərgiz kafesinin qarşısında lentə aldı. Niyə görə ən maraqlı? Lütfəli Abdullayevin o rəqsi nə cür ifa etməsi indiyə qədər mənim üçün sual işarəsi olaraq qalır. Heç cür anlaya bilmirəm, amma Lütfəli müəllim çox böyük sənətkar idi və ona tapşırılan hər bir işi məharətcəsinə həyata keçirərdi. Əhmədin axtarışına çıxan ailəsi onu heç tapa bilmir və nəhayət yenidən növbəti axtarışlara gedirlər. Bax, həmin bu pilləkanlarda lentə alınıb. Şirin kişi, Nərgiz xala və Ceyran pilləkanlarla aşağı enərək Mirzə Mənsur küçəsindən Böyük Qala küçəsinə çıxırlar və sola doğru irəlləmək istəyəndə birdən filmin ən maraqlı epizodlarından biri baş verir. Zülümov öz Zaporoz tipli avtomobili ilə onlara yaxınlaşır. Həmin epizod isə bax burada lentə alınıb. Ala, ala xala. Ala, ala Müslümün və oğlunuzu tapmışam. Haradadır? Tez ol, bizi ora çatdır. Ala, bir balaca ayaq saxla. Eyb olmasın, mənim sizə bir sualım var. Lütfəli Abdullayev şəkili idi və şəkili ləhcəsindən məhz bu yerdə məharətlə istifadə edir. Xala, sizin əlbaba adında əroz olub. Bağışlayın ha, sizin əlbaba adında əroz olub. Utanmır sana kişi, mən gündə birer dəyişən arvatlara oxşayıram. Ayıb olsun sən ki. Hüslənmə xala, hüslənmə. Məsələ burasındadır ki, o Əhməd Şirin oğlu deyil, əlbaba oğludur. Bu bina sizə tanış gəlir. Siz yanılmırsınız. Əhməd Hardadır bədii filmində Leylanın təhsil aldığı və imtihan verdiyi həmin o institut hesab olunan yer məhz buradır. Elmlər Akademiyasının Akademiya şəhərciyində, Elmlər Akademiyası metrosunun düz arxasında olan və bəlkə 2-3 gün axtardığım bina bax buradır. Bu binanı biz 2 epizodda görürük. Rayondan gəldikdən sonra yer axtaran və sonra İmtihan verdikdən sonra öz qiymət cədvəlini Əhmədə göstərən və bu zaman onun şəklini, onların fotoşəklini çəkən dostlar. Hamısı, bax bu binanın yanında və qarşısında həmin epizodlar lentə alınıb. Sən kənd təsərrüfat muzeyini görməmişdin? Yox, birinci dəfədir. Bakının məşhur tamaşa salonlarından biri də kukla teatrıdır. Bu bina 20-ci əsrin əvvəllərində inşa olunub və müxtəlif dövrlərdə müxtəlif təşkilatlar burada yerləşirdi. 1963-cü ildə lentə alınmış Əhməd Hardadır bədii filminin çəkilişləri zamanı kənd təsərrüfatı sərgisi məhz burada yerləşirdi. Həqiqətən, bir müddət kənd təsərrüfatı sərgisi Bakıda məhz Kukla Teatrının xolunda fəaliyyət göstərirdi. Filmin əsas qəhrəmanları Leyla və Əhməd
vaxtlardan səmərəli istifadə edirlər. O zamanın gəncləri ümumiyyətlə indikilərdən fərqli olaraq öz savadlarının, dünya görüşlərinin artırılmasına daha çox diqqət yetirirdilər. Və onlar şəhəri gəzirlər, həmçinin gəmi gəzintisindən sonra bura kənd təsərrüfatı sərgisinə təşrif buyururlar. Yadınıza gəlir həmin epizod. Ananız da buradadır ki, gözəl ananız var. Həmin epizodlar, bax, Kukla Teatrının bu dəhlizində lentə alınıb. El arasında üç tac kimi tanınan hündür mərtəbəli binaların üzbəüzündə yerləşən bu beş mərtəbəli binalara baxarkən heç düşünmüsünüzmü ki, Azərbaycan filmlərindən birində bu binaların tikildiyi tarix əks olunub. 1963-cü ildə Ədil İskəndərov Əhməd Hardadır bədii filmini çəkərkən məhz bu binaların tikintisi zamanı çəkiliş meydançası kimi istifadə etdi. Ümumən söyləmək istərdim ki, otaqların daxili adətən dekorasiyalar olurdu. Məsələn, tikinti kontorunun idarəsi, hansının ki müdürü Mərdənzadə idi. Yeri gəlmişkən, Mərdənzadə obrazını yaratmış sənətkar Əmənullah Rəsulov idi. Çox ciddi və hədsiz dərəcədə zəhmli bir insan idi. Hər rolu ifa etməzdi və bu onun kinoda yeganə işidi. O ki qaldı bu meydana, yəni binaların tikintisinə, yadınıza gəlirsə, şofer Əhməd ceyranı qaçırdıqdan sonra bu binalardan birinin, tikintisi gedən binalardan birinin damına çıxır, orada bir rəqs də edir. Fikir verirsiniz necə yüngül və necə rahat rəqs edir. Ildə Ədil İskəndərov Əhməd Hardadır filmini çəkəndə artıq 3 il idi ki Yaşıl Teatr istifadəyə verilmişdi. Və bu yerdə bütün konsert səhnələri, bütün kütləvi tamaşalar hamısı məhz Yaşıl Teatrda lentə alınmışdı. Yaşıl Teatrın özəlliyi var idi. Məhz buna görə bu səhnədən istifadə olmuşdu. Həm də yeni bir səhnə idi. Yaşıl Teatr bakılıların ən çox sevdiyi və yay aylarında havaların isti olduğu müddətdə gəldikləri yer olduğundan hökmən bu yer kütləvi konsert proqramları üçün çəkilməli idi və çəkildi də. Məşqlər Əhmədin Ceyranla bərabər öz musiqiçi dostları ilə bərabər etdiyi söhbətlər, bütün konsert proqramları və filmin son hissələri hamısı Yaşıl Teatrda lentə alınıb. Oğlan razı, qız razı. Razı ol ata, razı ol ana deyə səhnə iştirakçıları səhnədən Əhmədin atasına və anasına səslənirlər. Əhmədsiz bir söz deyə bilmərik. Filmin sonu isə ümumən çox maraqlıdır. Əhməd Hardadır filmi haqqında biz bu gün sizə söhbət açdıq. Sonda isə gəlin baş rolların iştirakçıları ilə tanış olaq. Şirin kişi. Məmmədrizə Şeyh Zamanov. Nərgiz. Nəcibə Məlikova. Şofer Əhməd. Elxan Qasımov. Ceyran. Nona Paşuvaşvi. Məmməd kişi. Mustafa Mərdanov. Rüsvə Əhməd. Arsen Cavadov. Zülümov, Lütfəli Abdullayev, Rəmsaz Əhməd, Eldəniz Zeynalov, Ağbəniz, Lena Talstova, Ramiz, Zeyavuş Aslanov, Oxtay, Novruz Axundov, Leyla, Töfə Əzimova, Əhməd, Zeyavuş Şəfiyev.